Xalq artisti Mələk xanım Əyyubovanın 27 yaşında kızı Nəzrin Nəcəfova yeni görüntüləri ilə hər kəsi heyran edib. Big Az xəbər verir ki, şəxsi Instagram səhvəsinin hekayələr bölümündə paylaşdığı videoda bu gəlinlik paltarındadır. Şirkətlərin birinin reklam fotosesiyasında çəkilən gənc qız gözəlliyi ilə anasını kölgədə qoyub. Qeyd edək ki, Nəzrin Nəcəfova Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rəssamlıq fakültəsini bitirib. Rəssam Nazim Yunusovun tələbəsidir. Nəzrin həm də modelyerdir. Gənc rəssamın əl işləri Azərbaycanda və xaricdə sərgilənib. Biz də həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin. Oh,